qaldığımız yerdən davam edirik. Deməli çüt-çüt kəşfiyyata çıxmışdıq biz. Və bu daş var. Daşa bir dənə gələk baxaq görək bu daş nədir. Bu daşları qaldırmaq olur. Təbii ki də, yəni sağlam insanın məntiqi deyir ki, bu daşlar elə durub ki, bunları qaldırmaq olar. Və daşları qaldırsaq, deməli altında çox maraqlı şeylər var. Qaldırırıq ki, heç nə yoxdur. Qaldırırıq ki, altında daş var. Çünki bir dəfə qaldırmışıq, hələ daş çıxır başqa işinə. Tak, gözdə görüm. Bu nədir belə? Bu da daşdır. Ya daşları kəşf eləyək, tabi. Bekarçılıqdır. Bekar olanda nə qarırsan, səbdən daş kəşf eləyirəm. Bu arada uşaq vaxtı, hə, uşaq vaxtı kəndə gedəndə bu parlaq daşlar falan olurdu belə qəribə-qəribə, nə bilim. Yaşıl təhər, nə bilim, bənövşəyi rəngdə, həm qızılı rəngdə. Və yığardıq o daşları, yuardıq o daşları. Yəni, şəxsən mən elə eləmişəm, sizi bilmirəm. Uşaq vaxtı kimsə daş yığıbsa, bir dənə oradan hoy verin, bilim. Tək mən deyildim, daş yığan. Tək, bizə bilsiz nə lazımdır? Bizə məncə çubuq lazımdır ki, bu daşı, bayaqki daşı qaldıraq. O çubuğu da hardan alaq. Bu qırmızı yarpaqlardan yemək olmur. Bax, bunları bilsiz niyə açıram? Bunlar hamısı enerji verir. Görürsünüz, aşağı enerji verdikcə aşağı sağ küncdə görürsünüz, belə parıltı yaranır. Bax, o parıltı bizə enerji verir az-az da. Yəni, ona görə bunları mən məcbur kəşf edirəm. Bilirik, prosta yadına salır da, baxıb yadına salır. Bilsiz nə almaq lazımdır? Aşağı düşmək lazımdır. Aşağı düşmək lazımdır. Ki, ağaca görən çata bilərəm məncə. Bəxtimi sınamayım, bir dəfə yıxılmışam da dediyim kimi. Şey eləməyim. Götümə oyunu açmayım durduğum yerdə. Onsuz da yaxşıdır, hər şey hələ ki yaxşı davam edir. Hətta çox yaxşıdır. Yəni, birinci dəfə üçün 6 bala ilə olmaq. İndi 6 balanın 6 bala üstünə cütlük əmələ gətirir. Yəni, 2-2 qohumdurlar onlar. 2-2 qohumdurlarsa onları el eləməliyik ki, ya təzə meymunlar tapmalıyıq əlavə. Ya da ki, qohum olmayanları bir-birinə elə vermək lazımdır ki. Düş aşağı. Və obşum, qohum olmayanları bir-birinə elə uğurlu vermək lazımdır ki, gələn dəfədə azı 6 dənə bala çıxarda bilək ortaya. Bu nədir orada? Təzə bir şeydir o. Yox. Belə zəhləm gedir otlardan öcə. Hə, bu ağac, bu. Hə, əlinə daş alıb bu. Deməli, bu əli dəyişirsiniz. Çaldışırsınız bunu. Cırt səs gəldi. Hə, indi bir dənə daşı da götür. Yerdəki daşlara qoydum. Yerdəki daşı da götürəm. İndi bir dənə baxın. Bunu mən şey elədim, kəşf elədim. Ha, yox, yeni bir şeymiş. Kəşf elə bunu da, çubuğu da. Əlini dəyiş. İndi biz sizinlə qayırıq. Bunu itiləyirik. 1 2 3 4 5 6 7 8 9 10 qırmızı don 11 12 13 14 15 Ha, vəsio. Zor. Daşı atırıq. Əlimizi dəyişirik. Buna da bir dənə baxırıq.
Bu arada şah vaxtı sizdə də bu rəqəmlərlə saymac var idi. Saygac, saymac nə deyil oranı. 1, 1, 2, 3, 4, yox. Elə şey var idi sizdə, bilmirəm. Elə şey var idisa, elə bir şey yoxsa... Ah, gedib balıq tutaq. Hə, elə bir şey var idisa, bir dənə aşağıda rəylərdə yazın ki, var idi. Sizdə elə şeylərlə məşğul idi. Bilək, bizdə. Bizdə məsəl üçün hər rəqəmə var idi. Balıq tutdum. Əta balıq tutdum. Birinci dəfədən. Amma nəsə var yanımıza gələn. Ah! İlan, ilan, ilan. Lazım deyə bizə ilan. Və bu ilandır. Təzə ilan tapdıq. Oh! İki dənə heyvanı bir-birinə deməli vurdurmaq olur, bilirsiniz bu oyunda. Ha? Qabanar da gördüm. Yəni, balığa baxdı belə. Dilini zaha çıxartdı ki, ay nə qəşəkdir. O nə də yerə düşdü? Hayda, attım onlar suyunu sudan çıxardan verirəm, bax. Bizdə hər nə deyirdim? Bizdə hər rəqəmə... Hər rəqəmə bir sayğac var idi. Bir hoppan cibimə giyir. İki ağzına... 3-ə yox idi, 3 əfsanəvi idi. Yəni 3-ə tapmaq qeyri-mümkün idi. 4 yox. A 5-ə çox idi. 5 burnunu eş, 5 götünü deş. Любой şey. Bu çox 5 çox universal rəqəm idi. Niyə? Çünki 5-ə istədiyin qədər yəni istədiyin qədər şey qoşa bilirdin də 5-ə. 6 ağzına artı deyirdik, nə deyirdik? Belə bir şey deyirdik. Sonra nə deyirdik? 7. Aa, 7 meymunun tumanı əldən getdi. Pa, bu biz əfsoydu. Bunun çox riskli deyirdik. 8-də də yox idi. 8 də nəsə belə əfsanə bir şeydi. 9 9-a da bilinmirdi. Hə, 10 da qırmızı don idi. İndi gözlə hardasa ilan səs eşidirəm. Və bu kakosu qırmağı öyrənmək lazımdır. Kakosu qırmağı öyrənmək üçün daş lazımdır bizə. Və xüsusilə də daş harada var? Başqa vaxt hara çönsən daş var. İndi daş yoxdur. Sual, daşlar hara? Ah, daş tapdım. Şu. Gedək, gedək. Kakosu da qıraq qaydaq evimizə. Xeyli enerji toplamışıq. Bizə bu qədər enerji lazım deyildi. Artığını takmışıq hətta. Bir dənə kakosu da qıraq. Daş ataq, bunu götürək. 1 2 3 4 5 Yəni buna da baxaq. Kəşf eləyək. Aa, nə babat şeydir bu. Ürəyim kakos istədi. Gedim bravodan kakos alım üçün. Kakosu daşa vurub qırardıq. A, kakosun bir dənə ipucusu var, bilirsiniz. Kakosun 3 dənə deşiyi var, axı 3 gözü var. O gözlərdən biri həmişə boş olur. Onu çöplə deşmək olur yəni. Adi çöplə də, plastmas çöplə. Bizə indi ev lazımdır. Ev o tərəfdədir. Evi bir dənə yadırıq nədir? Yadımıza salırıq, yaddaşda saxlayırıq. Hop eləyirik, gedirik buradan evimizə. Evimizdə də təzə şeylər kəşf eləmişik deyəsən beynimizdə gedək. Onu da açaraq, onları bağlayaq. Sonra da nəsli dəyişək. Nəsli dəyişək ki, maraqlı şeylər baş versin. Bu, məsəl üçün, bayaq daşı, ağacı itiləmək üçün, məsələn, neçə dəfə vurduq? 13 dəfə vurduq, 12 dəfə. Məsəl üçün, indi 13 dəfə vururuqsa,
Biraz keçəndən sonra o daha da az olacaq da. Yəni get-gedə ağıllanır meymunlar. Get-gedə daha tez eləməyi öyrənirlər onu. Yəni narahat olmayın. Hər dəfə belə çərrəməyəcək bu meymunların əlində. Gedib biraz təkamül eləyək. Septem boş olanda nə qarsan təkamül eləyirəm. Bunu attın, uzandın, təkamül elədin. Aha, əməli baş dişəklər kəşf eləmişsiniz. Bu nədir? Ha, əşyalar kəşf eləmək daha uzaqdan. Yaxşı, okey. Bu nədir burada? Ha, baba, bu. Bu bizə çox lazımdır. Deyir, meymunlar sizin elədiyiniz hərəkətləri təkrar edəcək sizinlə bir yerdə. Bu nədir? Bunu aça bilərik, enerjimiz çatır. Aç. Ha, çatacaq, niyə çatmır ki? Ha, bu deyir, eyni əşyaları avtomatik kəşf eləyir, yan-yanadırsa. Heç bir şey zor. Bunu da kəşf eləyək, görək nə açılır bundan sonra. Düzdür, bunu hamısını saxlamağa çatmayacaq. Bax, deməli, nədir bu? Bunların ikisini mütləq saxlayırıq. Bunlar da bizə lazımlıdır. Bu nədir? Bu da lazımdır, bu da lazımdır. Bir dənə bunu saxlaya bilmirik. Nəsli dəyişirik, bəylər. Bir nəsil dəyişikliyi 15 il keçir burada, yəni. Bu da balaca, bunların balaca videolarında, qısa videolarında görmək olur. Bax, da qocalar cavanlara bili ötürür. Qulağına pıçıldayır, görsən. Balacalar indi başlayır öz həyatına, balacalar böyüyür, böyüklər qocalır. Bu balaca ardan əmələ gəlir, bilmirəm. Bir-birini pitlərini yiyirlər. 15 il keçir və axsaqqaldı, görürsünüz, dümmağa baxdı, ölür kimsə. Kimsə ölür? Hə, bizdə ondan əvvəl 2 dənə qoca vardı, onlar öldülər. Aha, nə? Nə? Bax, bunu kəşf elədi. Görürsünüz, təzə balalar bunu kəşf eləyib. İki dənə şey kəşf olduğunu görürsünüz. Aha, bunlar özü... Aha, bildim. Təkamül eləyəndən sonra onlar özləri avtomatik çıxacaq haradansa. Yaxşı. Da, gözləyin görüm, qocalar öldü. Bax, görürsünüz bu tanı. Bu qalıqlar, sümüklər deyib bir başıcı. Ab. Meymunun adı Av idi. Ab Sezar. Deməli, ümid edilən məkanımızı dəyişməmişik, eyni yerdir bizə. Bizə bilsiniz nə lazımdır? Bizə cütlüklər yaratmaq lazımdır, gözləyin. Bizə çünki uşaq lazımdır. Bizə cütlüklər yaratmaq lazımdır. Ona görə də qocalarla alınmır bu. Bizə cavanlar lazımdır. Bir dənə cavanlarla biz çoxaldaq özümüzə. Amma bizə bu lazımdır. Ha, yuxarıda günlə ili də göstərilmiş. 20-ci illəyik. 2019 hələ çox var. Bax, gedə bir dənə çoxalaq bundan. Çoxal, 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 davay. Gəl bura, gəl çoxalaq, gəl Mokoko. Gəl Mokoko. Gəl. Mokoko eləyək, gəl.
Oh, 20 dəqiqə getdi bunların Mokokosu. Yaxşı. İndi kommentdə balaca uşaqlar yazır. O, 20 dəqiqə olmur o. Mokoko ölənə qədər olur. Ölənə qədər Mokoko. Bilmirsinizsə bu zarafatı eşitməmişsə gələn videolarda izah edirəm, danışaram. Lətfədir, anekdot. 18 plus. Aylar videoda çox söydüm ya. Bir də onları bir-bir cildətmək var. Bir montaj eləsən vaxt aparır. Dalbadal söymək lazımdır ki, dalbadal. Ki belə sonra cırt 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 eləyəsən dalbadal da asan olsun montaj. Yoxsa söyürsən videonun ortasında video montaj edən vaxtı yadından çıxır. Arada bir dənə söyüş qaçır. Əvvəl kanala əvvəldən baxanlar deyir, bəs hep də söyüşün bir qəpiydi bəs. Nə oldu deyə belə. Dövr dəyişir, başa düşürsüz. Çox söyüş söyməkdə də bir şey deyil. Söyürəm, yenə də söyürəm. Real həyatda hər ikinci sözüm söyüşdür. Prosta baxmayın da indi söyüş aç söyəndə oyunun ortasındadır. Nə bilim, fikirlərinizi yazın bu barədə, söyüş barədə. Orada kommentdə yazın, müzakirə eləyin. Ki təbii ki yazmayasınız. Baxanlar da heç buraya kim gəlib baxmayacaqlar. Bəlkə də kiməsə maraqlıdır. Bax, şimdi 2 dənə bala verdik. 2 nəfər yaratmışıq cütlüyü. Bizə 2 dənə də cütlüyü lazımdır. Olacaq 6 dənə bala. Gedirik neyron xəttlərinin adı yenə kəşf eləyirik. Neyron enerjisinin adı kəşf eləyirik və nəsil dəyişirik. Nəsil dəyişəndən sonra da təklif edirəm ki, təkamül eləyək. Təkamül eləyərik 3-cü bölümdə falan da yəqin ya 4-cüdə. Şo, qutardı. Mokoko elədik bəsdir. İndi bir dənə sənə çevirək. Tak. Sən qohumsan? Yox. Qohum deyilsən. Tak, gəl sən də pitlərini təmizləyək. Gedək tez sütləşək çox olaq. Çox, daha getdik. Mokoko, gəl. Gəl bura. Tez gəl bura. Tez. Özün cəld ol. Cəld ol, davay. Davay, Mokoko. Video başdan ayağa Mokoko oldu. Bu vəbşə az davam elədi. Buraları kəsərəm yəqin ki, bir də ürəyinə sıxılmasın. Gəl, gəl, uşaqların gözün qabağında mokok eləyəcək. Gəl, baxın uşaqlar, bunu belə eləyirlər. Durun burada, səsiniz çıxmasın. Dostlar, cütləşə 6 dənə bala yaratdıq. 6 dənə bala yaratdıq və biz bu xırdaları özümüzə belimizə ataq birini. Gəl buraya, hara getsən? Aya, aya, hara getsən? Aya. Aya, hara getsən? Aya. Çıxdım belimə, getdik. Deməli bilirsiniz nə lazımdır? Bu nədir təzə belə? Bu tikanlara soxum. Tikanları mən nə arım? Mənə ağac lazımdır, çöp lazımdır. Heç aran qırılmadı ki sən canı. Ay sabah belə düş. Belə düş deyim hə, ay nə qəşəng, ay nə gözəl. Zorsan. Zorsan, vorsan. Şey, deməli bizə nə lazımdır? Bizə nə lazımdır? Bizə çubuq lazımdır. Bizə çubuqlar lazımdır. Bir də bunları kəşf eləmək lazımdır. Tez-tez ki enerji. Ah, çubuq. Dəbək qaçdıq çubuğa, qaçdıq çubuğa. Qaçdıq. Bu qabına qaçmaq deyəsən? Çubuğu götür, əlini dəyiş.
Əlinə al. Xırç. Vəsa, getdik. Bilirsiniz, burada çubuq hər şey lazım olur. Ha, görürsünüz, eyni əşyaları avtomatik şey eləyir. Kəşf eləyir özü. Daha biz keçən əfər kimi bir-bir eləmirik onu. Yan-yana atsa özü kəşf eləyir. Bura nədir belə? Hadi yoza, burada daha yaxın yer var. Gedik onu kəşf eləyik. Gedik görək nədir o yer. Deməli, burada bu oyunda çox cındır heyvanlar var. Hansılar ki pişikdir, halbuki mən həyatda pişikləri çox sevirəm. Və qabanlar və yekə ilanlar. Piton yəni. Amma hamısından qaçmaq olar. Hamısından qaçmaq olur. İndiyə də qaçmağı düzəməli bilmirdim. Çəkilişdən kənara biraz oynadım, məşq elədim. Sən demə, asan imiş qaçmaq onlardan. Prosta ki, hə, gələcəkdə elə çubuqla onları döymək də olar, hələ öldürmək də olar. İlanı var, pişi öldürmək olur. Pişiyi bilmirəm, pişiyi babat şey eləyir, cırmaq atır. İndi təkamül nəticəsində bu yaralara falan dözümlüyü artırırsan da, qaldırırsan onları. Aha, daş tapdıq. Daşın altında adətən yumurta falan olur. Amma indi göbələk tapdıq. İndi göbələk tapdıq. Göbələkdən yiyib yəyin ki, hallanmarıq da. Niyə görək? Ah, yedi qarın ağzına düşdük, nə gözəl. Yedi qarın ağzına düşdük, bələ. Aha, bir dənə də daş var, görək onun altında nə var. Tak, bizə bilsiz bir dənə lazımdır, bizə meymun tapmaq lazımdır. Meymunlar niyə yoxdur? Meymunlar niyə yoxdur? Meymunlar vabşə ara gedib. Bu əlavə meymunlar hanı? Yəni, məyər bu boyda yerdə bizdən başqa meymun yoxdur. Yenə göbələk, yaxşı. Burada ilan yumurtaları olmalıdır, onu dəqiq bilirəm. Ağzının içindədir, bilmirsən, görmürsən nədir. Getdik. Gedəyin, daşları qaldırağın, yumurta tapağın, ilan yumurtası tapağın. İlanlara qarşı mən burada antipatiyam var. Nə tapdın sən canı? Ət çubuğa baxma! Buramdan kəşf elə, kəşf eləməyi də belədir, bax. Başca, əssalam. Maraqlı yer tapdıq. Kaskad nədir? Kaskad arda-arda yerləşən şeylərdir də, nəsə. Başca, şəlalələr kaskadı, hansı ki dağın ətəyindədir, dağın içindədir. Yaxşı, təzə yer tapdıq və xeyli enerji qazandıq. Burada bir də bilsiz nə var, maləzzət eləmir, nifrət eləyirəm ona. Naməlumluq qorxusu. Memun bir yerə gedəndən sonra qorxur ora getməkdən, çünki təzə bir yerdir falan. Ağacın üstünə çıxmalıyıq, bax. Məncə deyəsən, ağaca çıxan kimi yenə qorxu gələcək, çünki keçən oyunda elə idi. Aaaa! Yox, yox! Pişi, ilan, görsünüz hamısı bir yerdə. Pişi ilə ilanı bir-birinə vurdurdum, bax gördünüz, gördünüz, oba mən, oba mən, oba mən.
Pişiklə yılan görürsünüz bir-birini yiydi. İndi pişik onu doyacaq, madə yeməyəcək. Ana pişik. Pişiğin... Ay, ilanın içalatına bak. İlan içalatından yemək olar biraz. Bir dənə bax görüm ilan içalatında nə var maraqlı. Pişik qorxmaq almayacaq elə. Aha, əlindən atdı çubuğu. Ay, sənin əlinə verim mən. Özdə qan axır yə. Get! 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 Amıq. Davay, qırıl! Uçdum burdan. Qırıl dedim. Haydi bu qan axır yə. Baş ağırsa olacaq sonra. Oyda. Pişiyə bax, cındıra bax, aşağıda gözləyirik, ona bax. Ay səni, ay, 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 sən nə, sən nə? Aa, o meyvələrdən ağacda var. Yox, quru şeydi o. O meyvələrdən ağacda varsa, onlardan elə yeyək girir, onlar deyəsən qanı dayandırır. Bu dəqiqə mən çüt-çüt yaralayıbdır pişik. Və get-gedə qanım azalır. Ay, meymun nə gündədə? Ay, meymun nə gündədi? Ay, nə günə düşüb, ə, meymun? Cırıq-cırıq olub, ə, meymun? Və get-gedə qan axır, buna mən nəsə eləməliyəm? Bağ o lazımdır mənə. Baba, o lazımdır mənə, o lazımdır, yoxsa qan axmadan öləcəm mən. Ona görə də çubuğumuzu götürürük, gedirik ora, qaçırıq ora. Dəhşət qan axır, dəhşət, cırıq-cırıq. Meymuna baxın bir dənə, meymun cırıq-cırıq olub, yazıq meymun. Bir zərənə belə cırmaq atdı, bir şey. Düzdür, o vaxtdan bəri çox şey dəyişməyib, pişiklər bir dəfən cırmaq atanda yarım litr qan gelir. Prosta ki... Götürdü onu. Aysa, sürt, yaralarını sağal. Vso, şükür. Şükür, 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 şükür. Şükür dolma pükür, qaranlıq gəlir. Və bir dəqiqə yıxılıb aramsa qıracam mən. Burada böyük bataqlıq olmalıdır səhv eləmirəmsə. Haradasa görmüşdüm bunu. Hə, böyük bataqlıq. Yaxşı, kəşf elədik. Bunlara da bir dənə baxaq. Gedək neyimizə. Düzdür, ilandan yiyə bilmədik. Deyəsən, ilandan yemək olurdu orada. İlan ətindən yiyə bilmədik. Bak, o nədir elə? Bu nədir belə? Həbə görsünüz, naməlumluq qorxusu budur. Bu çox göt bir şeydir. Yedə heç bir şey. Qarnı ansını... Aaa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 
Qaç, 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 qaç. Bir şeylərə bilməzdim bu qədər nifrət eləyəcəm. Ağaca çıxsana mı? Gədə!
Sən qəzəlinə. Bu nə həyatdır? Meymunun həyatına bax sən canına. Qarnın ağrıyır, özün cırıq-cırıq olmusan. Darman yoxdur. İnternet, Wi-Fi yoxdur, telefon yoxdur. Ki internetə Google-da girib baxasan nə qarmaq olar. Mən hardan tapım indi? Mən o bayaq kimi evəni zorla tapmışdım. İndi bunu mən hardan tapım? Bu yarı öldü, yolda öləcək axı bu. Əba, bu oyunda, bu oyunda yadınızda saxlayın, nifrət eləcəyiniz birinci heyvan pişikdir. Bax, o pişiklər. Bu oyunda çox cındırlar bu pişiklər. Vso, getdi onu tapma yeməyə. Əba, bunu denən də bəyəxtən, bu burada, buralarda imiş. Bu oyunda nifrət eləcəyiniz birinci şey o pişiklərdir. Mən sizə deyirəm. Bu, ilanlardır. İlanlar heç adam yazığı gəlir. İstifadə elə, davay, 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 oxala. Davay, qolun altında yoxala, yaxşısınız. Ayağın arasında. Ay, sağ ol. Getdik. At onu. İndi yuvamız hardadır bizim? Biz yuvaya gedirdik də elə. Hə, yuvamız oradadır. Yo, yuva orada deyil. Yuva orada deyil. Yox, yuva orada deyil. Yuvanın işarəsi başqadır. Yuva o tərəfdədir, görsünüz, ey. Nəcə beçaran qırmadı, nəsin? Yaxşı, gəlmiş gəmdən yuxarını da kəşf eləyək. Ay, səni qaban! Görmədim, ya qaranlıqda onu? Ona görə qaranlıqda bu oyunu oynamaq bir şey deyil. Heç nə görmürsən, təsəvvürsən, heç nə. İndi bax, ayağım qırıqdı, mən nağarım, ha. Buranı da kəşf elə. Aha, əkizlər arxası, arxa nədir Azərbaycanda? Tağı, əkizlər arxası. Tağı. Əkizlər tağı. Zəfər tağını oxumuşam. Rus dilində onun adı arka da elə kakras. Triumfal nə arkadır da. Elə kakras lazım oldu. Maraqlı kitabda əgər depresiya düşüb özünüzü öldürmək istəyirsinizsə. Zəfər tağı. Ağır kitabdır çox. Remarkanın kitabları çox belə. Oh. Olur. Tak biz hansı ağacın? Bax, məkanımıza az çatıb, məkanda gedək biraz neyron nəbləminə eləyək. Sonra da nəsli rahat dəyişə bilərik. Bu arada bizim nəsildə 2 dənə genetik nəsə genetik yaxşı olan, nəsə belə genetik fərqli olan meymun var. Meymunlar da yuxular görür. Bilmirəm, nəsə buna baxanda həmişə onu deməyim gəlir. Olsun, bəylər. Gəldi, evimizə çatdıq. Meymun ölmədi. Deyəsən, ac idi, bilmədim, baxmadım. Xeyli enerjimiz var, 6 dənə balamız var və növbəti videoda nəsil dəyişərik. Heç bir şey, nəsil dəyişərik. Can sağlıqı. Sağ olun dostlar, video baxdığınız üçün təşəkkürlər. Davamını istəyirsiniz, altta bir dənə like-dan zatda nəsə yazın ki, davamını istəyirsiniz də bilim nə çəkim. Sağ olun dostlar, hələlik.